Hər vaxtınız xeyir, realdasınız. Bugün Çinin paytaxtı Pekində Azərbaycanın və Çinin turizm şirkətlərinin iştirakı ilə ölkəmizin turizm potensialına dair təqdimat oldu. Bundan başqa Azərbaycan Turizm Bürosu, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti və Çinin məşhur onlayn səyahət platformalarına olan trip.com arasında əməkdaşlığa dair, tərəfdaşlığa dair sənəd imzalandı. Bu sənəd iki ölkə arasında turizm əlaqələrinin inkişafına və daha dəqiq Çindən Azərbaycana daha çox turizm cəlb olunmasına yönəlibdir. Azərbaycan-Çin turizm əlaqələri barədə və bugünkü tədbir barədə daha ətraflı məlumatı bizə Azərbaycan Turizm Bürosunun nümayəndəsi Fidan Axundzadə məlumat verəcək. Fidan xanım, zəhmət olmasa. Fidan xanım, xahiş edirik, bugünkü tədbir barədə və ümumiyyətlə Azərbaycan-Çin turizm əlaqələri barədə Çindən daha çox ölkəmizə turizm cəlb olunması istiqamətində Turizm Bürosunun gördüyü işlər barədə məlumat verərdiniz. Təşəkkür edirəm. Azərbaycan Turizm Bürosu olaraq biz Çində fəaliyyətimizi aktiv şəkildə həyata keçiririk və Çindən gələn turistlərin Azərbaycana gələnlərin sayının artmasını gözləyirik və müşahidə edirik. Statistikaya nəzərən biz pandemiyadan öncə rekord sayı turist qəbul etdiyimiz ildə, 2019-cu ildə Çindən gələn turistlərin sayını bu il artıq çatmışıq bu saya və keçən ildən müqayisədə biz keçən ilki statistikanın 2 qatını müşahidə edirik. Bu o deməkdir ki, yəni ölkəmizə Çinli turistlərin marağı yüksəkdir və bu işdə biz turizm sənayesinin həm Azərbaycan tərəfinin, həm Çin tərəfinin daha aktiv şəkildə işlənməsini təşviq edirik və silsilə layihələr icra edirik. Bunlardan biri də hal-hazırda baş tutmuş yol şousudur. Bu bizim Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Çinin Shenzhen, Chengdu, Şanxay və Pekin şəhərlərində baş tutan B2B tədbiridir. Yəni biznesdən biznesə baş tutan B2B görüşlər və təqdimatlardır. Təbii ki, Çinin turizm sənayesi nümayəndələrindən yüksək maraq görürük və çalışırıq ki, onların verdiyi suallara və göstərdiyi marağa biz ətraflı cavab verək və məlumat verək. Ümumi olaraq, təbii ki, biz daha çox turist gözləyirik. Bundan təbii ki, səbəb olaraq birbaşa uçuşların mövcudluğudur. Hal-hazırda Urumçidən və Pekindən Bakıya birbaşa uçuşlar var və viza rejiminin ləğv edilməsi də böyük təkan verəcəkdir və biz yaxın zamanlarda Azərbaycanda qat-qat çox sayda Çinli turistlər gözləyirik. Fidan xanım, bildiyimə görə Çində Azərbaycan Turizm Bürosunun nümayəndəliyi də fəaliyyət göstərir. Yəqin ki, onların da fəaliyyəti Çindən Azərbaycana daha çox turizm cəlb olunmasında rol oynayır. Bu arada nə deyə bilərsiniz? Bəli, biz bu ildən yenidən təmsilçilik ofisinin xidmətini aktivləşdirmişik və təmsilçilik ofisimiz fəaliyyətini göstərir. Təbii ki, buradakı komanda bizə köməklik göstərir Azərbaycanın təbliğatında. Bu həm yerli turizm şirkətlərinin arasında olan təbliğatdır, bu həm potensial turistlər arasında, onlayn platformalarda olan təbliğatımızdır, həm media platformalarında olan təbliğatımızdır. Yəni, çox yönlü təbliğat, marketing layihələri icra edirik və bunda bizim yerli Çin komandası bizə köməkli göstərir. Çox sağ olun, Fidan xanım. Sizə uğurlar arzulayıram. Sağ olun. Sağ olun. Qeyd edim ki, bizimlə canlı bağlantıda Azərbaycan Turizm Bürosunun nümayəndəsi Fidan Axundzadə ilə biz onunla Pekində keçirilən Azərbaycan Turizm təqdimatına və Çin şirkətlərlə imzalanmış müqavilə dair söhbət etdik. Bir alın Asiya Bürosuna həlləş bu qədər.